Hər kəsi heyran buraxan oyuncularımız Sıla Türkoğlu və Halil İbrahim Ceyhandan möhtəşəm iş görsəlləri, sevda paylaşımları siz dəyərli takipçiləri və sevənləri üçün kanalımızda dəyərli izləyicilərimiz. Sevilən cütlüklərdən gələn möhtəşəm paylaşımları sizlərə video şəklində təqdim edirik. Bizlər də ümid edirik ki, bu videonu siz bəyənəcəksiniz. Oynadığı serialda hər ikisinin etdikləri paylaşım və oyunçuluqları ilə hər kəsi heyran buraxan cütlüklərimiz Sala Türkoğlu, Halil İbrahim, Ceyhan 3 sezondur davam edən, 2 sezon davam etdi, daha doğrusu, yəni 3-cü sezonda davam edəcək. Lakin bu sezonda Sala Türkoğlu dizidə oynamayacaq. Möhtəşəm görüntüləri ilə, oyunçuluqları ilə adlarından tez-tez söz etdirən cütlüklərimiz yeni sezonda bərabər dizidə oynamayacaqlar. Çünki Halil İbrahim Ceyhan dizidə tək oynayacaq, lakin Sıla Türkoğlunun hansı dizidə nə oynayacağı, hansı rola çəkiləcəyi hələ ki məlum deyil. Dəyərli izləyicilərimiz, hələ ki bizdən bu qədər. Ümid edirəm ki, videomuzu bəyəndiniz. Əgər videomuzu bəyəndinizsə, sona qədər izləməyi və bizlərə dəstək üçün kanalımıza abunə olub, videonu like etməyi unutmayın. Sağ olun, salamat qalın.